Hər kəsi salamlayıram. Gördüyünüz bu çəkiliş hər hansısa bir döyüş bölgəsindən deyil, Suriyadan deyil, nə bilim Dağlıq Qarabağ ərazisi də deyil. Bu Gölgöl rayonunun Murovdağ qəsəbəsində Kəlbəcərlilər üçün salınmış qabristanlıq ərazisidir. Bu qabristanlıq 2007-ci ildə Cavid Qurbanov tərəfindən, deputatımız Cavid Qurbanov tərəfindən tikildi və istifadəyə verildi. İstifadəyə verildiyi vaxt onun müavini Xəqani müəllim qabristanlığın açılışında şəxsən bu qabristanlığın açılışında buranı mənə tapşırdı ki, qarolçuluğunu elə, nə bilim burada fəhləliyini elə, cəmaatı burada yola ver dolan və bir neçə dənə də yaşıllaşma idarəsində tapşırdı. Yaşıllaşma idarəsinə tapşırıldı şam ağacları verildi. Bax, bu qabristanlığın divi uzun əkilən bütün ağacların hamısını heç bir maddiyyat dövlətdən almadan əkmişəm, sulamışam, böyütmüşəm. Bu tikilini də bu namazgahın böyrünə ona görə tikmişdim ki, burada reşotka, naviz, bizim cəmaatda görürsünüz qabristanlığın içində dəbdəbədir. Demək olar, bütün qabristanlıqda hər bir qəbrin üstə naviz, qırağında reşotka var. Burada Ağazadə, Qabil, Çərkəzoğlu gələndən sonra Ağazadə, Qabil, Çərkəzoğlu məni gözü götürmədi. Mən burada ancaq gördüyüm iş reşotka idi, bir də bir, iki dənə, üç dənə belə naviz yığmışam burada. Yəni, gəlib burada axtarış, arayış apara bilərsiniz. Gördü ki, mən naviz, reşotkadır burada işləyib, burada 5 şumada aparıb, 6 baş külfətimi saxlayıram. Adam başladı, bilmirəm, 10 minlik, 14 minlik burada mərmərlər var. O qədər yığdıcı harınlandı ki, harınlandan sonra bilmirəm, başın üstündəki şapkaların hasına nə qədər pul verdikdən sonra məhkəməni, polisi ələ aldı və dünən xəbərsiz, qeyri-xəbərsiz gəlib, mənim buradakı tikilimi tikib, öz vəsaitim hesabına, zülümlə tikdiyim vəsaitim, öz vəsaitim hesabına tikdiyim binanı darmadağın eləyib. Bu gördüyünüz binadan bana 3000 manatdan artıq bana ziyan dəyib. Göndərdiyim bu videonu artıq dərəcədə sizdən xahiş edirəm. Azərbaycanlılıq naminə, insanlıq naminə, bir vətəndə yaşadığımız azərbaycanlıq naminə lazımı orqanlara, lazımı təşkilatlara çatdırmanızı sizdən xahiş edirəm. Çünki mənim başqa imkanım yoxdur. Və səhər yox, birisi günü, ikinci gündə, həftənin ikinci günü bizim başçımız Aqil müəllimin, icra hakimiyyətinin başçısı Aqil müəllimin qəbulunda olacam. Ona da bu işi məruzə eləyəcəm, deyəcəm necə lazımdır. Dəfələrlə qəbulunda olmuşam, hər dəfə qəbulunda olanda məni qoymayıb axıra kimi fikrimi danışam. Hozursan çıx, nə bilim belə. Yəni bu videoda çox üzr haqlıq edirəm ki, bəzi məsələlər var ki, onu tam açıqlaya bilmirəm. Artıq dərəcə sizdən xahiş edirəm, vətəndaşlarım. Və bunu siyasiləşdirməyək. Sadəcə olaraq polis zorakılığı, polis özbaşınalığı, dünənləri 2 maşın polis göndərilib bura deyir. Bir də özbaşına məhkəmə, özbaşına qanun, qanundan kənar qanun. Gəlib buranı bu cür Ağazadə Qabil Çərkəzoğlunun göstərişinlə buranı dağıdıblar. 3000-dən artıq mənə ziyan vurulub. Mənim işim də dayanıb, 3000-dən artıq da mənə ziyan dəyib. Ola bilər bu kimlər üçün çox adi, nə bilim, heç belə gözünə görünməyən bir şey olsun. Mənim üçün əl çatmaz bir şeydir. Çünki mən rayonda yaşayıram, kasıbam. Ölkəmizin yuxarıda oturan məmurları deyir ki, rayonlarda iş yer açılmalıdır. Prezidentimiz deyir, iş yer açılmalıdır. Millət işləməlidir. Allah balasını saxlasın, Allah köməyəndirsin. Mən də tərəfdaşıyam. Mən də o sözün tərəfdaşıyam. Mən özümü özümə iş yeri kimi qurmuşdum, buranı işləyirdim. İştələ bilmirdim dövlətimizdən. Dövlətimizdən narazılığım başqa şeydən yoxdur. Xahiş edirəm sizdən artıq dərəcə Allah rızası üçün bu işdə mənə köməkdarlıq eləyəsəniz.